Nərgiz Cabbarova ifasını təqdim edəcək. Buyurun. Bu dağlarda maral gezer.
Nərgiz Cabarova da özü ifasını təqdim etdi, söz dəyəri sənətkarlarımızındır. Arif müəllim, buyurun başlayaq sizə. Nərgiz maşallah yox, oxuyur, yaxşıdır. İstəsən bundan da yaxşı oxuya bilir. Belə o şöbələri də düzgün oxudun oxumağına. Amma nəsə belə bir həvəs yoxdur, belə bir... Nasazlıq var böyle canım. Ama yaxşı olur. Bu sefer ben sana 9 vereceğim. Allah koysa, gelen sefer yaxşı hazırlaşarsan 10 veririm. 9 balla kıymetlendirdi Arif Məllim. Teşekkür ederim Arif Məllim. Buyurun Səkinə Hanım. İhtiyatla okudu. Yaxşıdır. Yani çalıştı ki bugünkü sesinin imkanından, potensialından elə ifa eləsin ki, yəni ki, artıq bir şeylər, yəni artıq bir qorxulu, belə deyək, ortaya gəlməsin. Hə, yəni, səliqəliydi. Zizabılından başladım. Əlbəttə ki, istəyərdim, mən də istəyərdim, xiridarlar da istəyərdi ki, orada müyədə biraz da qəşəng belə şirin boğazlar eləyəsən. Amma səliqəli idi də, ehtiyatlı, belə səliqəli, zilmanədi, müxalif elədin. Təbii ki, onun üstündə oxuya bilərdin. Bir ağız eləyib, gəldin, qayıtdın. Təsnif də bir soxumadın. Amma yəni, mən nəyə demək istəyirəm? Yaxşı oxuya bilərsən, Nərgiz. Mən sən bilirəm ki, səsin də var, qəşən səsin var, yaxşı da qavrama qabiliyyətin var, öyrəndiklərini təqdim eləyə bilirsən. Hər bir şey çox düzgün idi. Sadəcə biraz da, belə deyək, həm səsini göstərmək, həm özünün imkanlarını göstərmək ki, sən tamaşaçıdan daha çox alqış ala biləsən. Bunu istəyirəm sənin. Ona görə bugün mən sənə 9
verirəm. Amma ümid edirəm ki, gələn həftələrdə inşallah daha yüksək ballar alacaqsın. Təşəkkür edirik Səkinə xanım. Çox sağ olun. Mənsum əlim, buyurun. Mən Səkinə xanımın dediklərinə şərikəm, hamısına təkrar eləmək istəmirəm. Bu dəfə keçən dəfəkindən yaxşı oxudun. Hərçənd ki, dedilər, biraz da səsində problem var. Bugün yaxşı oldu. Amma sən çalışsan, həqiqətən sən daha da yaxşı oxuya bilərsən. Sənin buna potensialın var. 9. Təşəkkür edirik Məsum müəllim. Çox sağ olun. Fərqanə xanım, buyurun. Bəli, bugün Nərgizin də oxunuş tərzi, ifası fərqli oldu. Çünki hər dəfə səsin izinə düşür, xoşu gəl ki, səsini göstərsin və ifaya bəzi fikirlərindən yan keçir. Bəzi burada uşaqlar oldu, iştirakçılar oldu ki, qəzəllərdə bəzi səhvlər oldu. Biz onu düzəltmirik, çünki İlqar müəllim burada da sözlərə o vurğuluyor. Ancaq bir fikir elə gör, xilqət aləm nə üçündür, orada bu yox idi. Müxalifə də keçəndə dala-dala yox, dələ-dələ, onu biraz incə vurğulamaq lazım idi. Ancaq bilirsiniz, bu xanım ifası üçün, həm də gənc yaşda, zabul da oradan da ifa etmək asan deyil. Amma Nərgiz yükü götürdü çiyinlə və apardı, mənzilə yetişdirdi. Bunun üçün, əlbəttə ki, 10 olmağa doğru gedirsən, bu daha yaxşıdır. Bugün 9 bal. 9 balla qiymətən. Təşəkkür edirik Fərqanə xanım. Teyyub müəllim, buyurun. 9 balla qiymətləndirdi, çox sağ olun. Buyurun, Nəzakət xanım. 9 bal. Sərdar müəllim, 9 bal. Mələk xanım, 9 bal. İlqar müəllim, 9 bal. Ümumilikdə Nərgiz Cabarova neçə bal toplayıb, indi monitorlarda da görəcəyik. 81 balla qiymətləndirilir Nərgiz. Nərgiz, sizə uğurlar arzuları və gözləmə otağına yola salırıq.